8 ay ərzində anan gəlib görübmü səni? Qadarlı gündüzümü qalsın, sizə baxmışam. Ne işe atırsan, ha? Çox istəmirsən ananı? Xeyr, atamı istəyirəm mən. Əl qaldırıbmı sənə? Sübutu da var, videosu da var. Şərtin varmı ki, ay ana bunu belə elə, hər şey normal olsun? Hər vaxtınız xeyir olsun. Gəldanış kriminal layihəniz görüşünüzə gəldi. Yaman istilər var. Havanın temperaturu maşallah günü-gündən də qalxır. Görək necə olacaq? Çox isti var, həddindən artıq isti. Amma bölgələrdə çəkilişlərimiz davam edəcək dostlar. Onu da xatırladım. Sadəcə olaraq bu günlərdə saat 4-də Xoş Gəldimin yeni təkrar buraxılışları yenilənmiş formada təqdim olunur. Amma Xoş Gəldimlə bağlı da yazırsınız. Mütləq gələcək. Nələr baş verir? Ötən gün daha bir uşaq studiyamızda ümumiyyətlə son bu 6 ayda daha çox oldu, sözün düzü. Bunu əminliklə demək olar, çünki rəqəmlər bunu belə deyir. Daha bir uşaq ananın yanından qaçaraq atasının yanına gedib, oradan da birbaşa studiyamıza gəliblər. Mən indi ad demişdim, amma anası dedi Fərid deyin, elə adını deyin. Biz də efirdə dedik, 12 yaşı var. İstəmirəm deyir anamı, atamla qalmaq istəyirəm, amma araşdırma zamanı bəlli oldu ki, sən demə bu uşaq aylar əvvəl də, 8 ay əvvəl də eyni hadisəni törədib atasının yanına gedib. Lakin məhkəmədə, hardasa 4 həftə əvvəl məhkəmə olub, durub deyib, yox, anamı istəyirəm. Yəni qeyri-adekvat hərəkətlər. İndi hakim inanacaqmı bizim indi Vaqif müəllim olacaq vəkili? İnanacaqmı? Buna 3 vəkilimiz var bugün studiyamızda ki, o açıqlama verəcək. İlahiyyatçımız da gəlir, o gəlsin. 3 vəkilimiz bu barədə məlumat verəcək. Mən bugün çox mühüm məsələnin şahidi olacağınıza söz verirəm. Növbəti böyük məsələ var. Amma Samirlə də bağlı danışacağıq. Bundan başqa Günay buradadır ki, Günay dünən narazılıq eləyib ki, mən az danışdım, mənə çox söz verirəm. Sadəcə olaraq süjetlər çoxdur Günay. Ona görə anlayışla qəbul edilib. Bugün sənə necə, yetərincə söz veriləcək. Günay kimdir? Günay, gözləyin. Günay 5 bacıdırlar. O kadrları təqdim edək, mən danışa. 5 bacı ananın üzərində böyük bir qırğına çıxıblar. Hətta dəfin zamanı belə Günay cansız bədəni, anasının cansız bədəninin dəfin edilməsinin qarşısını almağa çalışır. Verə bilirikmi kadrları? Verə, açın. Açın səsi. Sənə pul lazım idi, ev lazım idi, sattın götürdün, nə istəyirsən? Baxın, 5 bacıdırlar və 4'ü də oradadır. 5'i də Günay. 4'ü, biri xarici ölkədə yaşayır deyəsən. Bu bacılar nə istədi bu anadan? İnsult keçirən anadan nə istədi? Günay bugün hər şeyi danışacaq. Yenə deyirəm, Günayın əsas məsələsi də ondan ibarət ki, anamı öldürdülər deyir. Baxın, anamı öldürdülər. Halbuki ana xəstə halı ilə o qapıdan bu qapıya keçirilir. Hətta çölə atılma məsələsi deyək də ona. Onu da verin. Bir bacı evində saxlayır, Günay gedir, məhkəməyə müraciət eləyir, anamı verdir və ananı görün hansı formada. O bir kadrı təqdim edin. Buna geniş baxacağıq onsuz da. Digər kadrda var ki, ananı ədyalda çıxardıb atırlar bayıra. Bax burada, açın. Koy yere. Can verir. Sen balığı versin, könül. Mama Allah derler. Kömək edə bilərsiniz. Dostlar, diqqətli olun. Mən tullanım belə.
yayında olur belə şeylər. Yenə də deyirik, bu vəziyyətdə insult keçirən ananı bu vəziyyətdə digər bacı da bu formada çıxardır. Dünən bəlli olur ki, sən demə, günlük yox, saatlıq günah aparmaq istəyib anasını. Deyirəm, niyə? Deyir, apardım, məni görüşdürmür də, mən də məhkəməyə verdim tez bazar ki, mən anamı görmək istəyirəm. Bu halı ilə aparır, axşam yenə də gətirir, verir həmin o könüllə. Dəhşətli hadisədir, dəhşətli. Amma Fəridlə də davam edəcəm. Təbii ki, axtarışlarımız da davam edəcək hər bir məsələ ilə bağlı. Fərid buradadır. Mikrofonu Arzuman, ver zəhmət olmasa Fəridə. Burada. Efirdə iyi elə bil. Aha. Zəhmət olmasa. Fəridə ver. Fərid, yenə də fikrində qalırsanmı, ananı istəyirsənmi? Xeyr, Getmək istəmirsən ona? xeyr. Bu həftələr, gələcək ona, bu həftələr ərzində də görüşməmsən. Atanın yanında yaxşısanmı, deyirsən? Bəli. Birazdan səndən sual verəcəm ki, bəs o sonuncu məhkəmədə niyə mən komanda olaraq hansısa piri ziyarət eləmək istəyirəm. Doğrudan deyirəm ha, həqiqətən ha. Hansısa ocağı piri ziyarət eləmək istəyirəm. Komandamız olar. 4 nəfərlə bərabər gedib haradasa bir ziyarət eləyək ki, doğrudan buna ehtiyacımız var. Mən belə baxaram. Doğrudan ehtiyacımız var. Amma çox üzr istəyirəm. Biri yıxılır studiyanın arxasında, biri gəlir, nə bilim, orada bir təhər olur. Bu gün nə olub sizə? Bu gün sizlərə nə olub, dostlar? Bu gün nə olub? Havanın istiliyindəndir. Havanın istiliyindəndir. Hələ biri də gəldi. Gəlin biz çıxaq reklamlara. Davam eləyirik. 070 653 48 69 ixtiyarınızdadır. Dediyim kimi Fərid 12 yaşındadır. Konkret olaraq bu gün qərarındadır ki, mən anamı istəmirəm. Bax, indi 3 vəkilə qısa sual verim. Məhəbbət xanım, sizdən başlayaq. 4 ay əvvəl məhkəmə qarşısında eyni sualla çıxıb son anda qərarını verib ki, anamı istəyirəm. Bu dəfə hakim inanarmı ona? Əvvəla hər birinizi salamlayıram. İlk gündən nə idisə, o cürdə qalmalıdır. Demək ki, bu uşağın psixologiyası ilə oynayırlar. Kimin yanında olanda onun tərəfindən çıxış eləyir. Bu məhkəmələrin vaxtını bu qədər almaq olarmı ki? Nə yaxşıdır, dərhal işinizə də baxırlar. Sən istəmirsən, müəyyən yaşadığından sonra veriblər anana, bitti, qutardı. Sonra gördün anana müəyyən qədər mənfəət əldə edə bilmirsən, indi ata tərəfə. Yox, mən sual verdim ki, üzr istəyirəm. Yəni, hakim inanacaqmı bu dəfə? Hakimin inancı əsas şərt deyil ki. Qanunda inanmamaq sözü yoxdur. Onun fikri söyləniləcək, amma mən hesab edirəm ki, hakim bu dəfə də boyuna gəlməsin. Aydındır. Ruslan müəllim, nə düşünürsünüz? Ümumiyyətlə, bu məsələ qanunvericilikdə davam edən münasibətlər olduğu üçün adi qaydada başqa işlərdə əgər məhkəmə bir işə baxıbsa, ikinci dəfə o işə baxa bilməz, amma davam edən münasibətlərdə qanunvericilik icazə verir ki, bir işə bir neçə dəfə baxılsın. Təbii ki, burada tək əgər ikinci dəfə eyni məsələ ilə bağlı məsələ qalxsa məhkəmə müstəvisində hesab edirəm ki, bu dəfə artıq məhkəmə həmin iş üzrə müəyyən ekspertiza təyin edə bilər ki, yəni burada uşağa hansı bir formada təzyiq və təsir forması var yoxsa yox. Təbii ki, uşağın fikri nəzərə alına bilər, amma bu mütləq deyil məhkəmə üçün. Baxmayaraq 12 yaşı var. Bəli, yəni qanunverici onun imperativ şəkildə tələb eləmir ki, nəzərə alınmalıdır, nəzərə alına bilər, amma nəzərə alınmaya da bilər. Əgər uşaqların hüquqlarını dəfələrlə oldu ki, məhkəmə uşağın fikrini dinləyib, amma başqa qərar çıxarıb. Çünki uşağın qərarı, fikri, belə deyək də, uşağın hüquqlarına və gələcəkdə mənafələrinə təsir edə bilər. Ona görə də məhkəmə birinci növbədə uşağın fikri yox, onun gələcək, onun hüquqlar və mənafələrin qorunması baxımından. Hesab edirəm ki, yenidən bu işlə baxıla bilər. Elə biz burada da bir soru-sual edəcəyik. Davam edəcəyik. Saidət xanımın da fikrini öyrənim, digər vəkilimiz.
səslər açın. Ətraflı qeyd elədi. 7 yaşına çatmış uşağın fikri nəzərə alına bilər. 10 yaşında uşağın fikri nəzərə alınır. Amma həmkarlarım qeyd elədi, bu mütləq deyil. Yenə də uşağın mənafeyi nəzərə alına bilər. Məsələn, ola bilər ki, uşaq anasını onları görə istəmir ki, ana tələbkardır, tutalım deyir, dərs oxu, bunu eləmə, onu eləmə. Hakim bütün bu halları ətraflı araşdırır. Əlbəttə, ətraflı araşdırıb, yəni qərar verəcək. Çünki ola bilər uşaq bəlkə də öz sərbəstçiliyi üçün yenidən atasını istəyir. Məsələ onunla ibarətdir də. Məsələn, durub Müşüqabaddan Qobustan kəndinə kimi gedib bu uşaq. Fərid, yenə də fikrindəsən belə başa düşdüyüm qədər? Bax, durduq yerə anan səni o qədər döyməyib, şiddət göstərməyib. Həftə günlərdir ki, anadan da ayrısan. Durduq yerə anadan imtina etməyin səbəbi nədir? Bir səbəb olmalıdır da, artıq sənin 12 yaşın var, kifayət qədər yaşın var. Baban vururdu səni. Deməli, burada qanun başa düşdük, qanundur, boynumuz qıldan incədir qanun üçün. Ancaq burada bir məsələ var ki, bu uşağın gələcəyi atasına gedir, anasına gedir, bunu başa düşdük. İndi söhbət ondan gedir ki, baba bunu vurursa, yəni ana hara baxır? Yəni valideyn uşağını gərək qorusun hər şeylə. Nə olsun babasıdır? Babası uşağı vura bilər. Yəni bu nə deməkdir? Vəbşey vurmaq sözü, kiməsə əl qaldırmaq sözü bu indi olub heçnə. Anaya da əl qaldırırlar, ataya da əl qaldırırlar. Yəni baxın da biz insanıq. Allah yaradıb bizi. Bəli. Ona görə baba əgər bu hərəkəti eləyirsə, amma Etibarla araşdırmaq lazımdır, doğrudanmı döyür? Bəlkə uşaq yalan danışır. Siz də Ceylan xanım, ikiniz də keçin oraya zəhmət olmasa. Bəli, elə canlı yayımda keçin zəhmət olmasa üzbə-üzə. Siz gəlin bura. Nənəsi, siz də dostlar, ümumi plandan çıxacaq, siz də gəlin əyləşin burada. Əyləş göstərməyəcək sadəcə. Əyləşin burada, eyni qayda. Kömək eləyək dostlar, Arzuman. Kömək eləyin oradan, bəli, zəhmət olmasa. Çünki çox mühüm məsələ baş verib. Kömək eləyək. Aha, göstərməyəcək sadəcə dostlar. Eyni bulurla buradan davam edəcək. Sən də gəl. Sən də gəl. Sən də gəl. Ata nənəsi. Bəli. Bəli, eyb yox, olsun. Bax belə dostlar, diqqətli olaq. Yəni, uşağın bu iddiası çox qəribədir. Son dəqiqədə bir hadisə baş verib. Son dəqiqədə və ona görə də mən deyim ki, Fəridin anası studiyamızdadır. Gəlsinlər. Yox, siz axı burada, yox, bir dəqiqə, o söhbət ondan getmə axı. Biz araşdıraq görə bunun nə baş verir də, araşdırmadan sonra da yeganə adam mənə, bəli, buradadır. Yox, eyb yox, siz mənə baxın, ona baxmayın. Gəldilər. Amma təklif eləyərdim ki, Fərid anası ilə bir görüşsün. Dur Fərid, dur görüş. Get gör, göstərməyin dostlar, ümumdən çıxın. Dur Fərid, bunu da göstəririk hər birini. Ver mənə mikrofon. Gəl. Dur görüş Fərid. Dostlar. Salıram, qaytarma dala. Gəl. Peşman olasan. Gəl. Fərid. Sakit, xanım siz dayanın. Fərid. Gözümün içinə bax, mənə bax. Fərid, mənə bax. Fərid. Fərid, ən azından böyüklər səndən xahiş eləyir. Sən 4 həftə, 5 həftədir də getmirsən bu ananın yanından. Sənə görə gəlib studiyaya, dur bacınla görüş. 8 ay olsun, dur bacınla görüş bayırı. Fərid, gəl. Dur görüş bacınla. Dostlar, bir təhər bu günü Fərid, mənim əziyyətimi niyə hədər eləyirsən, hə Fərid? Sən içində ağlayırsan, Fərid. İnan Allaha ağlayırsan, o boyda əziyyətlər çəkmişəm sənə. Niyə elə eləyirsən? Atanın sözündən gedirsən, mən sənə gecə gündüzümü qatmışam, sizə əziyyət çəkmişəm, sən diyan. Yaxşı, onunla danışma. Xanım, xahiş edirəm. Sən diyan, 9 ildə haradaydın sən? Hansı əziyyətini çəkmişsən? Fərid, hansı əziyyətini çəkib? Hansı əziyyətinizi çəkib? Məryəm də buradadır da, eyni mühitdə yaşanmışsınız. O tərəfə də keçid alın, dostlar. Nə eləyim artıq mən sizə? Nə eləyim, hə Fərid? Barmağını taxtala görüm, atan olan kəs nə eləyib sənə? 270 manat pul verib, o 270 manatın arxasında nələr dayanıb? Nə eləyib? 100 manat elə bunun hazırlıq pulusudur.
Bəs yemək içməyiniz, yaxşı mən gedim kirayədə qalım. Kirayədə 270 manatla kirayədə qalmaq olar, əyinizi başınızı vermək olar sizin. Atan eləyir, baban eləyir də bunun hamısını, dayın eləyir, xalan eləyir, kim eləyir? Fərid dur Əziyyət görüş. çəkilib sizdən ötürü. Fərid gör aks mikrofonlara. Ağsaqqallar nə deyir sənə? Baban yaşdadılar. Görüş deyirik, Ağlayırsan anondan amma. görüş. Məncə Ya, ağlayır. ana müqəddəsdir. 8 aydan sonra. Fərid, Fərid dur gəl, Fərid. başına dönərəm. Özüm görüş demirik, ged ona. Studiyadayıq. Özüm bilirsən ki, Tövləli ürəyim sağlanı ağrıyır. görüb. Ağlaya bilmirəm mən. Gözümdən yaş İstəyir çıxmır. anasını. Özün yaxşı bilirsən Fərid. İşlərin biz oldu. Dur gəl. Əlini ver mənə. Fərid. Bu son gün, bu sondur. Biraz Dur gəl. açım. Dur gəl. Fərid, mənə bax. Fərid. Ay Fərid. Mənə bax. Ananla danış da bax. Fərid. Ami müəllim olar. Bir dəqiqə. Dur gəl yanıma. Dur. Fərid. Görüş səni gəl heç yenə kəs otur heç da. eləyə Sonra mən bilməz. səni otağa keçirəcəm Səni axı. ölümlə hədəliyiblər, Ona görə başqa bilirəm. söhbətlər Dur gəl eləmirəm. bura. Dur gəl. Bacı ilə görüş, ana ilə görüş, Dur gəl sonra gəl. keç otağa. Bacı Fərid, qardaş keçin dur otağa. gəl. Məryəm niyə gəlməlidir? Sən onunla İndi görüşməlisən. yaşlı adamdır da, ay xanım, eybi yox. Xeyr. 9 ildə niyə maraqlanmayıblar? İndi Məryəm onunla görüşməlidir. 9 ildə yeməyin, çayın, suyun gətirib veriblər. Getmişəm, onun bunun ayağının altını süpürmüşəm. Nəyinlə maraqlanmısan? Nəyinlə? Deyirsən ki, Biraz niyə açın. polislə gəlmirsən? Hansı polislə gəlmirsən? Sübut Biraz, elə. çox yox. Yekərvatsan, başına Yaxşı. gəlib bax. Uşaqlar buradadır. Biz uşaqları keçirəndən sonra danışacağıq. Fərid görüş gəl, keçirdim səni otağa. Sən ananı çox istədiyinin biz şahidiyik ya. Gəl, Rəşad deyilən biraz açsınlar. gəl Fərid. Fərid, dur gəl. Fərid. Fərid. Mənə bax. Dur Açsınlar. gəl. Fərid, and ola Allaha. And ola Allaha deyirəm. Bu Ananı da. sondur. Mən heç kəsə heç nə öyrətməmişəm. Sən sakit qalın da, sən niyə danışırsan ki? Sən niyə danışırsan? Özdə onun atası hardadır, sən gəlib oturmuşsan burada. Ata bilən, ata evlad qədri bilən atasının yanında olar. Ay, görürəm nətər danıca gedib. Ona görə getdi ikinci arvad aldı, maraqlanardı da uşaqları ilə. Görürəm nətər maraqlandı. Yaxşı dostlar, bir dəqiqə xahiş edirəm. Adı nə idi xanımın? Budur sizinki. Hənifə xanım, Ayıb olsun. Hənifə xanım, bunlara gələcək. Fərid görüş, mən sizi keçirdim otağa. Fərid, Dur. sən deyirdin ki, atam deyir ki, get alimenti pozdur, sizlə toxunmayacağam. Düzdür, amma kişi oğlu kimi düzdür. Düzünü de, sən Allah düzünü de. Düzünü de Fərid. Sən, bax, Deyir hə. gördünüz? Dur, indi gəl yanıma. O ata sənə heç nə eləməyəcək. Bax, sənin arxanda Mikrofon onlar verin mənə, dayanır. verin. Ayşə, Bax, orada var, o idarə. şahidlər dayanır. O şahidlər dayanır. Heç kəs toxunmayacaq. Dur, bura gəl. Fərid, Qulaq as mənə. Mikrofonu Fərid, yaxın dur. sən Fərid. sakit deyən daha, sən Yaxşı, nə danışırsan yaxşı ki? dostlar. Nə Fərid, fikir var, siz sizə hamısını eləyək. Bir dəqiqə. Sənin var, Mikrofon verin də, idarə eləyim bir sən. Sənin kişin var, ərin. İspit xəstəsindən bələmə yaxdı bizə. Hani İspit xəstəsi Ay xanım. olsaydı o uşaq nə gəzirdi bizə? Ay xanım, Hənifə bir dənə xanım, qulaq as dinləyin. mənə. Onun babası deyir ki, babam məni döyüb. Hə. Sizin atınız. Şər atırlar. Mənim yanımdan oğruyub aparıb Yo, yo, gedirlər. bir dəqiqə. Bax, uşaq gör nə deyir. Deyir ki, qarant verirsiniz mənə, heç kimə heç nə eləməyəcək. Fərid, dur gəl bura. Ha, sualıma cavab ver də. Bəli. Verəcəksiniz qarant. Uşaq gör nə deyir. Yəni Uşaq uşaq, döyülmür. bax gəlin belə danışaq. Sübutu da var. Yeri Fərid, yaxşıdırsa, düzünü- Sübutu da var. qulaq as mənə. Fərid, kimin yeri yaxşıdırsa oradan qaçmaz, getməz, heç nə eləməz. Ana da müqəddəsdir. Ona görə, Amma ona anasını görə. çox istəyir, Etibar müəllim. Bəli, Ananı çox qarant istəyir. vermək Mən lazımdır yalan ki, danışa uşağa heç kimə bilmərəm. heç nə eləməyəcək. Qarantı verin. Yalan danışa sözünüzü bilmərəm. kəsdirəm, üzürlü sayın. Hə. İcrada oldu Yo, yo, bizim qalsın. işimiz. Onsuz Bizim doktorumuz işimiz var o icrada barədə. oldu. Bax. Ya bir dəqiqə sizə söz verəcəm. Bir dəqiqə Hənifə, uşaqları keçirəcəm. Mən bir daha xahiş edirəm Fərid, bacınla görüş, sonra bacı qardaş keçin bizim otağa. Dur. Dur bacınla görüş, çünki mən Fərid, söhbətlərə Fərid, keçməliyəm. get Burada görüş, olmaz. vallah düz deyirəm. Dur, Görüşə görüş. getmə, lazım deyil, ancaq get görüş. Bax get de orada. Get anonla görüş. Fərid, Dur. ad- Ya gəl bax Ev düş aşağı. Kim istəyirsən. dedi ona? Fərid, adını Ev deməyə ehtiyac yox da, burada mən varam. Gəlsinlər, qalsınlar bizim yanımızda. Mən niyə görə o evə getməliyim? Özün də deyirdin ki, orada qalmıram, ev alsınlar, versinlər, gedək qalaq. Hə, razısan ona? Razıyam. Şu, ev alsınlar, versinlər, gedək qalaq. Ah xanım. Bax, budur məsələ. Xanım, ah xanım. Niyə bura çıxmağa yaxşısınız? Yaxşı, yekər batsan. Mən
mən ona Gəlin cavab belə deyək, vermək dostlar, istəyirəm. söhbətə keçəcəm. Fərid, mən araşdırmalıyam. Dur bacınla görüş, bacı qardaş keçin otağa. Anan da olmayacaq, nənən də. Dur. Dur görüş, mən keçin Dur, söhbətə. Fərid. Dur. Dur, mikrofon ver nənəyə, afərin sənə. İndi Dur, mənlə bacınla görüş. görüşərsən, yoxsa yox? Görüşdün də, ana ilə də görüş. Gəl. Elə belə görüş, görüş. Sakit dostlar. Gəl Fərid, qorxma. Fərid, qorxma. And ol Allaha Saxlayın. qorxma. Gəl, əlini ver mənə gəl. And ol Allaha. Fəridimin ölmüşünə deyirəm ki, əlini ver mənə. Bacınla görüş. Bacı ilə görüş. 8 ay. Sən kəs. Sakit. Bacınla görüş Fərid. Fərid bacınla görüş. Sakit. Xahiş edirəm. Bacınla görüş Fərid. Gedin. Öptə bacını. Bəs neçə vaxtı? Bravo. Dostlar bacısı ilə görüşürdü də. Keçin. Bacı qardaş keçin otağa. Keçin Arzuma de. Çöldə o qırmızı məkanda keçib Ay nənə, əyləşsinlər. ay ağsaqqal xanım. Qoy keçsinlər uşaqlar. Xahiş edirəm. Əyləş Hənifə İnanın indi. sizə baxdıqca mənim vicdanım Buyurun. sızıldayır. Yəni, niyə belə eləyirsiniz? Bir ananı baladan ayırmaq qədər dünyada günah yoxdur. Etməyin belə. Ayıb deyilən bir şey var. Böyüyün ağsaqqalın hörmət eləməli olduğu müəyyən məqamlar var. Sən o uşağı qucaqlamalıydın ki, oğlum, o anandır. Dur get, çünki sən bir anasan. Demədim. Bir anasan, bir nənəsən. Elə deyil. Xanım, sözüm sizədir. Uşaq deyir, baba məni döyür. Sən heç reaksiya vermirsən bala buna. Yaxşı, sən Allah deyir, sübutun var, videom var. Var. Qoy da işte. Hənifə buyur. Hənifə buyur. Mikrofon eşitək bizdə. Aha. Noyabrın biri mənim uşağımı apardılar, getdilər. Oğlum. Nətər, imkan vermir ki, mən Qoy, sözüm fikrimi xahiş siz bildirəm. deyin. Siz deyin. Aha. Noyabrın biri məktəbdə olub mənim uşağım. Məktəbdən gələndən sonra özüm də işdə olmuşam. Məndən icazəsiz uşaq məktəbdən gəlib, günorta sumkasını qoyub, babası deyib ki, atan gəlib. Getmək istəyirsənsə, bala Məryəm. Məryəmə də eyni sualı verib babası. Atan gəlib. Getmək istəyirsənsə, get görüş, gəl. Amma ki, mən deyə bilmərəm, atan aparsın, aparmasın. Ananın icazəsini al. İmkan ver. İmkan ver, sözümü danışım. Allah sən saxla. O pişim. Babası qoyub gedib görüşməyə. Məryəm deyib ki, hara gedirsən? Fərdi aparıb gedib özləri ilə. Fərdi aparandan sonra mənə zəng gəlib. Xanım, mən sualı çox aydın verdim və cavabı da aydın istəyirəm. Deyirəm, sənin atan o bir parça... Mən də elə sözümü ona gətirirəm. O qədər döyülmək məsum, məsələsinə o qədər gətirirəm. gözəl qəlbli bir uşaqdır ki, o zülüm ağladı. Xanım, mən də sözümü elə ona gətirirəm ki, bu uşaq sağlam gedib ora. Bu uşaq sağlam gedib ora. Məktəbdən gəlib sağlam bu uşaq. Maşına mindirib ikinci yoldaşı ilə, həyat yoldaşı ilə aparıb gedib atası. Döyülməyib, bu uşağı məktəbdən aparıb gedib. Mikrofon var yani. Bunu aparıb neyniyiblər, nə qarıblarsa mən bilmirəm. Mən xəbərim yoxdur. Mən də verdim 102-yə. Yox, mən də verdim 102-yə. İcraya getdim, məhkəməyə getdim. Mənim işimə baxan olmadı. Dedilər ki, məhkəmə olmalıdır, məhkəmənin qərarı olmalıdır. Mənim qardaşımın da xeyir... Qardaşımın xeyir işi düşdüyünə görə gəldi, toqqaşdı, başımız qarışdı xeyir işə. Bunu qoyduq kənara. Xanım, bəli. Nə bacı, nə qardaş, dünya bir yerə axar, bir ananın öncəliyi, birinciliyi evladı idi. Ondan sonra mən bunların qapısına getdim, uşağımı götürüb gedəndən sonra getdim qapısına, yanımda da adam var idi. Bir dəqiqə dostlar, eşitək bir-birimiz. Getdim qapılarını, mənim ikinci həyat yoldaşı, bu, bir də yoldaşı. Qovdular, çıxartdılar ki, sənin uşağın burada deyil. Sən nətər anasan ki, uşağınla maraqlanmırsan? Məni qovdular, çıxartdılar. Bir dəqiqə, mənim fikrimcə bunu düz deyiblər. Çünki özün etiraf elədin ki, qardaşımın toyuydu, başımız qarışdı. Ondan qabaq nə toyu ay getmişəm də. qız? Ondan qabaq getmişəm. Ondan qabaq getmişəm, qəbul eləməyiblər. Deyir ki, sənin uşağın burada yoxdur, deyir. Sən nətər anası? Mən nətər ana olmalıyım? O boyda böyüdüb, əziyyət çəkmişəm, gətirmişəm. Hansı xəstəxanada? Yalan danışmayın, TikToklara qoyun. Yalandır, yalan. Yalandan danışmayın, şər atmayın. Allahınla danış. Bir dəqiqə, ay xanımlar, bir dəqiqə. Bax, söhbət nədən gedir? Döyülməkdən gedir. Söhbət döyülməkdən gedir, bu bir. İkincisi də, bu uşaqların üstündə belə hərəkətlər eləməyin. Bu uşaqlar əsgər olacaq, cəmiyyətə gəlməlidir.
Yəni cəmiyyətdə öz yerini tapmalıdır. Biz neyinirik? Boşanan kimi oluruq düşmən. Elə bir ki, bir qatı düşmənik. Vallahi olmur belə. Ayıbdır. Uşaq atasını da görməlidir, anasını da görməlidir. Əlbəttə, düzdür. Ya döyməli döyür, bəli. Bax, ona... Qulaq asın bir dəqiqə. Qulaq asın xanım, burada belə bir məsələ var. Biz evlatlar üçün yaşayırıq. Bunu mən neçə dəfə demişəm. Hər gün deyirsin maşallah. Deyirəm, yenə də deyəcəyəm. Yəni evlatlar üçün yaşayan insan evlatların qədrini bilməlidir. Bəli. Neyinirik biz? Düşmənçilik eləyirik. Baba kürəkəninə görə nəvəsini döyür. Nədir bu? Baba, onun acığı, xanım, acığını ondan çıxırsa olmaz. Uşaqdan acıq çıxmaq olmaz. Ayıbdır. Ondan sonra o sözü. Nə yaşaq var, atı oxşamısan, atı da belə. Onu hamı dalaşanda deyir də, hamı kimə demir ki, nəslinə oxşamısan, əminə oxşamısan, əmoğluna oxşamısan, deyirlər də bunu. Deyir, 8 aydır uşağı görmürsən, 8 ay məsələsi deyil. Bu 4-cü həftədir ki, uşaq mənim yanımda deyil. Yığdım 102-yə, məhkəməyə getdim, icraya getdim, mənim işimə yenə baxın. Xanım, bəyək dedin noyabrın 1-də məktəb aparıbdılar. İndi deyirsən 4 həftədir yoxdur. Yox, 4 ay bundan qabaq aparmışdı. İcra hakimiyyətindən biz sakit deyəndə mən fikrimi çatdırım da. Axı siz, o da sizə deyir də yalan danışır, bir danışar. Məni çağırıblar, uşaqlarımı çağırıblar. Adınız nədir? Bir söz deyə bilərəm. Hənifə, Fazilə xanım bilir. Yadında saxla. Siz boşana bilərsiniz, siz əmlakı bölə bilərsiniz. Dəfələrlə demişəm yoldaşıma. Bir dəqiqə. Tez-tez deyirsən, ikinci yoldaşı. Sən niyə danışırsan ki? Sən mənə qulaq as, ay Hənifə xanım. Tez-tez xatırladırsan ikinci yoldaşı. Özü bilər, o onun həyatı. O özü bilər, amma mənim uşağımı da gedəndə qapıdan qovurdu. Sənin uşağın deyil o. Hər ikinizin uşağıdır. Hər ikinizin uşağı olsaydı, bugünkü gündə orada oturardı o. O orada oturardı. Yandığından deyir də, hər sözün dərinliyinə xanım getmirsiniz. Hənifə yəni deyir ki, atalıq eləyirdi, axıra kimi gəlib eləyərdi. Bizim problemimiz... O mənada deyir, mən ona açıqlama verirəm. Bizim problemimiz bilirsiniz nədir? Ən əsası, mən o evdə yaşamayayım, gedim bunların qapısında yaşayayım, qul olum onlara. Biz, o baba, bir dəqiqə, baba məsələsini bu xanımdan ala bilmirik. Niyə görə ala bilmirik? Orada mikrofonun biri yoxdur bəyəm. Çünki atasını deməyəcək ki, atam pisliyib, döyüb, deyəcək bunu, deməyəcək. Amma burada bir məsələ var, dostlar, baxın, biz o gördüyümüzü deməliyik. Reallıqda anaya qarşı uşağın məhəbbəti var, deyə bilmərik ki, yoxdur. Bu reallıqdır. Təbii ki, amma burada uşaqlar olub ki, ananı ümumiyyətlə doğul deyə mən ona görə mövzunu açmırdım ki, anasını görüb doğuldu bu uşaq. Bu birinci məsələ. İkinci məsələ, Hənifə, sən bilirdin ki, şəhərdən hara ərə gedirsən də, düzdürmü? Mikrofona qaçıb, səni qaçırmaq olur yəni. İstəyib getməmişəm, 16 yaşımda götürüb qaçıb. Neçə yaşında? 16 yaşımda. Sən niyə danışırsan? Yalan deyir, 16 yaşımda. Mən bilmirəm. Sənə nə olmuşdu yaxşı? Getməyərdin. Götürüb qaçıb. Zorla aparır. Bəli, bəli. Hə, doktor, görsən nə hekayələr var? Sən isə buradan bura bizlə gəzməyə gedə bilmədin. Götür mikrofon. Hamısı yalan. Görsən xanımın gücün. Adam qaçırdılar xanım. Yaxın tut. Sonra deyəndə ki, maşına salıb aparıb. Niyə? Bilirəm, maşına salıb qızımı da üstünə bıçaqla Zorla adam gəlmişdilər. qaçırdılar. Qızım görmək adı ilə bıçaqla gəlib. Yox, Hənifə, istəmişdiniz də bir-birinizə, ay Hənifə. İstəməmişəm, xeyr. Mən neynəməliyəm, getmişəm qaydan. Sahidə, zorla qaçırılan bir tip var mı onda? Nə var? Bilirsiniz, Amil bəy, indi o yaşından üstündən çox keçib həyat belə eləyib da. Təbii ki, inanmıram. Məncə, aşıq olub qaçıb. Deməyinə bax. Yox, inanmıram yəni. Mən o yaşımda nə sevgi, mən heç... Sadəcə bizdə bir... Fikirlərimi də çatdıra bilmirəm. O yaşımda olsaydım... Neçə il gəlin oldun orada, ay Hənifə? Necə? Neçə ilin gəlin oldun orada? Orada olmuşam 3 ilin gəlini. Xanım, qatırdandan sonra sizin ailə öz nə dedi? Barışıq elədilər. Etibar müəllim, adətən biz qaçanda nə deyir? Getməlisən, yaşa, getmirsən, yaşa, hara qayıdırsan, el nə deyər? Yox, deyir, qaçırdılar güclə, o başqa şeydir axı. Bir var istəmirəm, qaçırdılar güclə. Bir də var ki, atası, anası gedir polisə deyir ki... Necə də qaçırsalar, ailələrin əksəriyyəti elə münasib. Götürüb aparandan sonra apardı bacısı gilə.
Nə deyir? İnanıram sizə, yəni düz deyir. Yəni ata da deyir. Necə ana olub sənə qaynana? Valla mənim üçün pis olmayıb. Mən onun yalan deyə bilmərəm. Mənim üçün pis olmayıb. Mənim həyat yoldaşım, bir də qaynatam bu. Boşanmaq səbəbim də qaynatamdır. Boy. Bəli. Görürsən düzünü danışır, deyir qaynanam yaxşıdır. Əla. Səncə bu uşağı əldə belə sənin təbilincə desək, saxlamaqda məqsəd alimentdirmi? Dostlar fikir verin. Necə başa düşmədim? Alimentə görə mi saxlayırlar uşağı yanında? Bəli. Alimenti, hətta belə mən icra hakimiyyətində oldum, orada icrada. Getdim dedim ki, bəs atası deyir ki, alimenti pozdur. Dedi ki, niyə pozdurursan? Səbirlə gözlə. Çox Ruslan müəllim, nəyin şahidi oldunuz studiyada? Anasını istəyən bir uşaq gördünüzmü? Bacı qardaş bu dəqiqə otaqda demək olar oynayırlar. Mən burada psixoloji təsir altında olan bir uşaq gördüm ki, uşaq müəyyən, demirəm ona təzyiq olur, amma bəlkə də olur. Amma hesab edirəm ki, burada daha çox uşağın özünün hansısa bir müəyyən özünə qarşı müəyyən fobiyaları var da ki, ya bunu belə eləsəm ata tərəfimdən necə fikirləşər, bunu belə eləsəm ana tərəfimdən necə fikirləşər. Ona görə burada mən görürəm ki, burada uşaq bir instrument kimi, alət kimi istifadə olunur. Və çox təəssüflər olsun ki, bu məsələnin həllində heç bir valideyn maraqlı deyil. Birinin orada aliment marağı var, o birisinin orada kimin yanında qalman məsələsi var. Ortalıqda da uşaq aliment marağı uşaq ortada aliment istəmirəm deyirsən. Uşaq ortada uşaq əziyyət çəkir. Belə məsələdə çıxış yolunu mən görərdim ki, tərəflər uşağın yaşayış yerini sakit. Ruslan müəllim danışır, sakit olaq, davam edin. Bu belə vəziyyətdə yaxşı olardı ki, indi o babanın və digər ailə üzvlərinin zorakılıq məsələlərlə bağlı bildiyiniz kimi məişət zorakılığın qarşısının alınması haqqında qanun, Azərbaycan Respublikasının qanunu mövcuddur və həmin qanuna əsasən əgər ailədə müəyyən zorakılıq halları baş verirsə, bundan bağlı icra hakimiyyəti orqanları mühafizə orderləri verir. Yəni o baba ilə bağlı mühafizə orderi... Uşaq yenə də üzr istəyirəm, onu deyib əməkdaşlara ki, mənim anamla problemim yoxdur, mənim problemim babamlandır. Çox gözəl. O baba ilə bağlı mühafizə orderi verilə bilər gələcəkdə və yaxud da ki, müəyyən xəbərdarlıqlar oluna bilər, amma gələcəkdə uşaq hər ata ilə, hər ana ilə qalmaqdan ötürü tərəflər öz aralarında müəyyən bir razılığa gələ bilərlər ki, həftənin 3 gün ananın yanında qalsın, məsələn 4 gün ananın yanında qalsın, həftənin 3 gün atanın yanında qalsın. Amma burada bir məsələni də qeyd edəcəm xüsusi olaraq, yenə də deyirik, uşağın bu fikri var, dəqiqə başı əlimdə sübutlar var deyir, babamın məni döyməsinə bağlı. Sözünüzü mən soruşmamışam ondan ki, nə sübutdur. Soruşun görək əlindəki nə sübutdur. Telefonu şəkilləri gətirsin, baxım. Babanın neçə yaşı var? Atasındadır. Babanın neçə yaşı var? Onda əməkdaşlarımız danışsın, alsın. Xanım, sizin atanızın neçə yaşı var? Mənim atamın 60. Mikrofona. 65? 61. 61. Yəni, söhbət ondan gedir, xanım. Bax, bir yağdan biz deyirik, babanı, indi deyir ki, əlimdə sübutlar var. Yəni, o sübutu görsədəndən sonra, bir dəqiqə, qoy danışaq da, bir danışaq. Hamımız birdən danışmayaq. Söhbət ondan gedir ki, sübutu görsədəndən sonra siz bunu qəbul eləməlisiniz. Və baba, qulaq as, baba deməlidir ki, səhv eləmişəm. Yəni, uşağı döymək olmaz. Gözləyək, sübutları gözləyək gətirsinlər. Hənifə, sakit ol. Bir qısa ara verəcəm. Qaydan kimi Rövşən bəy, sizə də söz verəcəm. Bu arada, Zahir doktor sabah Qubada olacaq. Əziz Quballar və ətraf rayonların sakinləri Qubanın Kariya klinikasında olacaq. Saat 9-dan mütləq indidən də zəng edib qeydiyyatdan keçin və yaxud da saat 9-da Qubanın o girişindəki Kariya klinikasında olun. Qısa bir ara verim, qaydım. Görüm o nə sübutlardır. Xahiş edirəm, Hənifəni də başa düşürək, Allah köməyi olsun. İstənilən halda nə baş verir, versin, anadır, ana. Yəni, bunu nəzərə alın, hamınız nəzərə alın. Hər halda o da günlər balasının üzünə həsrət edir. Bu gün bura kimi gəlibsə, baxın, bu gün bura kimi gəlibsə, deməli bu adam balasına aşiqdir, balasını istəyir. Yəni, amma analar görmüşük nələr deyib. Nərmin inciməsi yoxdur, burada rahat danışa bilərəm. Nərmin övladı ilə danışmadı telefonda. Danışmadı, dedi ki, mən istəmirəm, mənim qürurum var. Ana dedi bunu studiyada ötən gün.
sabah birinci gün gəlib öldürəcək məni. Birinci günü Nərmin öldürəcək məni ki, mən olmamışam efirdə danışmışsan. Yəni, dedim balan da danış, qürürüm var. Danışmıram, o məni istəmədirsə, mən də onu istəmirəm. 14-13 yaş, 13-14. Görürsən də, buyur doktor, nəsə deyirdin, Rövşən doktor. Mən nə demək istəyirdim? Əslində qalsa xanım çox aqressivdir, amma bir balaca gəlin elə eləyək ki, pis qaynana da olsa belə, yaxşı insan olmasa da belə, heç olmasa bir balaca səs tembrini aşağı salaq, biraz hörmətlə yanaşaq. Keçirəm Günaya. Nə qədər yaxşı insan olmasa da, onsuz da biz bilirik ki, o uşağı öyrədilib. Yəni, burada uşaq yoxdur. Mən həkiməm, amma həkimdən də əvvəl də psixoloqam. Bizdə bir dəqiqə xahiş edirəm, xanım, gözlüyün zəhmət olmasa. Biz insanlar, uşaqlar da yanımıza gəlir, böyüklər də gəlir yanımıza. O uşaq öyrədilib. Siz tərəfdən, oğlunuz tərəfdən, yoldaşınız tərəfdən kim? Hər halda kim olsa öyrədər. Yox, hər halda kim olsa, uşaq onda qalsın deyə öyrədəcək. Ay qardaş, o uşaq digər evdə də qalsa, o qadın da öyrədər. O normal bir, çünki nifrət ellər bir-birlərinə. Düz demirəm, yəni əgər normal bir boşanma olsaydı, normal qadın, normal kişi boşanması olsaydı, heç vaxtı normal qadın deyər ki, atan yaxşıdır, normal kişi də deyər ki, anan yaxşı. Sadəcə olaraq yola getmədiyi alınmadı. Ona görə uşaq belə ortaqda qalmasın. Düz deyil. Amma sizin də burada səsinizi yüksəldib, qadına çox elə səs yüksəltməyin. Amma hər başı bağlanan qadın, hər hacı xanım olsun, Məhkəyə getsin, Allah qəbul eləsin. O demək deyil ki, onlar da hamısı düzgün insanlardılar. Amma bir də mən sizə zəhmət olmasa bir şey deyim. Əgər bizim də babalarımız olub, bizim də nələlərimiz olub, bir qulaq burması veriblər, bir şillə vurublar. Olmaz indi 500 manata kimi cərməsi var. Yox da, siz elə danışırsınız ki, elə bir qardaş, nə cərməyə, elə cərmə olduğuna görə bu gündəyik bu dəqiqə. Cəmiyyətimiz bu gündədir. Müəllimlərə vurmaq olmaz. Olmaz, bu barədə danışmanızı istəmirəm sözünüzü. Burada indi... Amma əgər orada çox güclü travmalar varsa, başından zərbələr aldığını deyir. Baş patlayır. Yəni da nə olmalıdır? Bunu öldürməlidir. Mikrofona. Mikrofona. Arzuman bəy, əyləşin orada, kömək eləyin. Şillə razıyam. Aydındır. Baxın, gələcəm indi, biraz səbirli olaq, biraz ara sakitləşsin. Çünki tamaşaçılarımız, bacıların məsələsini... Verəcəm söz. Səbirli olun, xahiş edin. Mikrofonu verin hələlik. Çünki tamaşaçılarımız da bu məsələyə niyə aydınlıq gətirmir bacılar deyə üsyanları var, haqlı olaraq. Hər halda birazdan bu barədə də mütləq danışacağım. Amma mən keçid alıram. Neydi ananın adı? Unuttum. Fitusə xanımın ölümünə. 5 qızın atasının biabırçı ölümü deyirəm mən buna. Anasının üzr istəyirəm. Biabırçı. Əslində yenə deyirəm ki, Günay bunu qəbul eləyir. Nə barədə? Deyir ki, şəraiti mən yox, o bir bacılarım yaratdı. Xatırladaq qısa olaraq, deməli, Günayın anası insult keçirdib, xəstə olub, Allah rəhmət eləsin. Xəstə olarkən Günay deyir, məni könül görüşdürmədi anamla. Mən də məcbur oldum o halda məhkəməyə verdim. Məhkəmə qərar verəndən sonra gedir, bax bu formada qapıdan anasını çıxardır, aparır. Amma aparmağı sadəcə bir neçə saatlıq olur ki, mən anamı görüm, yenə qaytarıb gətirirəm. Bizdə də maraqlıdır da, səni deyir evə buraxmadığı üçün mən məcbur oldum, 2-3 saatlıq oradan o formada anamı götürdüm. Daha sonra, qoyun cümlələrimi deyim, daha sonra atası da boşanmaq ərəfəsindəymiş. Amma anasının bu vəziyyətini görür, aparır, bu dəfə də ata aparır. Qabağında oynayır. Könlün evidir bura. Könlün evidir bura. Atası gedir, bu dəfə kadrları atası tərəfindən çəkilir. İndi görəcəksiniz orada oynayır anasının qarşısında, arvadının qarşısındakı. Atanızın neçə yaşı var Günay? 72, anamla eyni yaşda. 72 yaşı. Yox, boşanmadı da dayında. Hara boşansın ki? Boşanma ərəfəsində idi. Arvad, Allah rəhmət etsin, dünyasını dəyişəndən sonra... 8 ildir başqa qadından yaşayır ona görə. Bax, burada da o çəkilişlər həyata keçirdir və deyir ki, baxın ay cəmaat, baxın, mənim həyat yoldaşımla mehribanlığım var. Bax, burada hətta indi görəcəksiniz. Ora baxın, orada göstərirlər dostlar. Baxın, orada. İndi orada atası, 72 yaşlı kişi başlayır oynamağa ki, mənim yoldaşımla vəziyyətim yaxşıdır. Elə olur ki, bir müddət sonra xanım dünyasını dəyişir. Məzar kimin evindəydi? Ata evinizdə. Keçək indi o kadra. Ata evində dəfn olunan zaman xanımın
Yenidən orada ailəm bir-birinə dəyir. Burada Günay qəti şəkildə anasının dəfn olunmasını istəmir. Səbəbini desin indi özü. Demək, dəfn olunmasını istəmirdim. Ona görə ki, 8 ay həsrət qaldığım anamın ölüm xəbərini belə mənə başqa adam başsağlığı verəndə eşitmişəm. Və təcili olaraq 2 saat yarıma mən Göyçaya çatmışam Bakıdan. Yalvarmışam, xəbər göndərmişəm ki, dəfn eləməyim, mən anamdan son vidamı eləyim. Və gəldim, çatdım, Aygünü orada döydülər, əlin qolun bağladılar. Aygünü də qoşarsız, məndən 15 dəqiqə əvvəl çatmışdı Aygün Göyçaya. Yalvarıb ki, bacım çatır da, bığırdadır, çatır, yoldadır, Qaraməryam yolundadır. Yox, həmən saat 2-də dəfn olunası ana məni görən kimi namazı tez yığışdırdılar, götürdülər aparmağı. Mən də sipər oldum oradakı, qoyun anamdan vidalaşım. 8 aydır bizə həsrət qoyublar dedim. Dünənlərim, həmin günün bir gün əvvəldə könlün qapısını sındırmışam ki, könül aç qapını, ana can verir, mən görüm. Mənə deyir, ged ananı məhkəmədə istə, ged icraçı ilə gəl. Yəni bizim ananı elə gedib onun evindən götürməyimizin səbəbi könüldür. Çünki öz dilindən yazdığı aktlar var ki, burada mənim evimə girə bilməzlər. Harada görüşürlər, görüşsünlər. Yəni bu sübutlarımız var bizim. Mənə də maraqlıdır ki, ana 26-sı ana normal idi. Necə dayanırsan o kişilərin qabağında? Heç birinin güc çatmır. Mən orada Allah bir güc vermişdi. Yəni mən çox şadam ki, anam elə insanların çiynində getmədi. Normalda məzar cənazə insanların çiynində gedər. O mənim çiynimdə getməli idi. O elə insanların belə aparmağı ilə yox. Mən dözə bilmədim. Yəni mən orada ürəyim partlamadı, ölmədim. Yəni çox artıq əsi hərəkət eləmədim. Özümə çox əsəbi insanam, özümə çaşdım ki, yəni sən necə özü saxlamsan. Könül də orada əlində video çəkir, qırmızı saçlı qız. Həkim də özü, vurğulayacam. Həkimləri elan eləyəndə həmişə adım familiyasını həmişə deyirsiniz. Belə tənqid olunması da lazımdır. Anaya edilən bütün günahların ən böyükü könüldür. Könül səni niyə buraxmır deyirəm. Bu gün qoşaram. Qoşulmaq istəsə Könül xanım zəng eləsin, qoşulsun. Ay günü qoşun, zəhmət olmaz. Yox, bax niyə buraxmırdı səni evə? Prinsip eləyir ki, görməyəsiniz. Yox, səbəbi nə idi? Kökü nə idi? Kökü. Ata eləyirdi onu ki, mənim evimə girməyəcəksiniz. Amma atan sənə ötən gün dedi ki, haqqımı halal eləmirəm ona. Eləməsin, mən bilirəm onsuz da. Onu kimi qızım deyir, kəşki olmazdı. Mən belə başa düşürəm ki, Məhəbbət xanım, bağışlayın bir dəqiqə. Mən bir söz də demək istəyirəm. Hə, xanım, bu bacılar arasında bu nə deməkdir? Yəni, bacını tapmaq olar. Atanı, ananı tapmaq olmaz. Balanı da tapmaq olar. Qulaq asın bir də. Qulaq asın, mən deyim, sonra siz danışın. Yəni, bu nə məsələdir? Bacılar, nə istəyirsiniz bir-birinizdən? Mən başa düşməm. Mən anamı istəyirdim. Həkimdir, qulaq asın. Deyirsiniz həkimdir, ali təhsillidir də. Hamısı ali təhsillidir. Hamısı. Ana hamısını oxutturub. Ana hər birini oxutturub. Yaxşı, bu ananın günahı nə idi belə? Könülə soruşmaq lazımdır ki, ananın günahı nə idi? Qoşulmaq istəsə Könül qoşulsun, digər bacınızdır. Bacımdır da, qoymurdu. 8 ayda insult keçirən xəstəni görə bilmədim mən. Aygün xanım, görünür o valideynin yaxşı malı mülkü olub. Onun üstündə də belə elədilər. Hərəkətlərinizin heç biri sevgi deyil. Belə ailə, belə valideyn evlad sevgisi olmur qızım. Mən ataya qarşı sevgim yoxdur. Mən anamı istəyirdim. Xeyr, o da istəmək 8 ay mən anamı istəyirdim. Anamın heç nəyi yoxdur. Saxtadır. Çünki siz onu deyə bilmərsiniz xanım. Aygün xanım, cəmiyyətin gözü var, el-oba var, kənd var, məhəllə var. Mən bura cəmiyyətin gözünə görə çıxmamışam. Amin bəydən istədiyim suallar var. Qızım, o meydin üstündə saç yolmaya düşərkən sizin beşiniz de eyni tərəzinin gözündəsiz. Birinizin o birinin üstün cəhətiniz yoxdur. Mən anamı ağlamamalıydım xanım. Yox, tutub qəbri. Yaxınınız rəhmətə gedəndə belə bir formada neyniyərdiniz? Aygün, mən elə demirəm. Deyirəm, qoyun el adətindən dəfin, kəfin olsun. Mən anamla vidalaşmaq istəyirdim, ay xanım. Vidalaşmaq nə deyirsən, ay qızım? Qucaqlayıb öpəcəm anamı. Qucaqlayıb öpəcəm, ağlayacam da qadını bilərdin də, sağlam vaxtı gətirib baxardın da, ana deyərdin. Siz bilmirsiniz, elə danışırsınız. Mən anama baxmaq üçün 8 ay mücadilə eləmişəm. Özdə tələm-tələsik yox. Noyabr ayından, dekabr ayından mən məhkəmələrdəyəm. Mən məhkəmələrdə olmuşam. Mən boş-boşuna hərəkət eləməmişəm. Heç birinin. O sizin fikrinizdir, xanım. Ən azından da Etibar müəllim, cəmiyyətə qarşı olan bu qədər hörmətsizlik ki, bu boyda uşaq dünyaya gətirmiş bir qadının meyidi əllərdə dartılır. Niyə qoymadılar? Orada Hacı Cavid əfəndi vardı. Ötən gün nə dedim sənə? Dedim ki, qulaq as. Niyə qoymadı? Dedim ki, ən yaxşı üzr istəyirəm.
5 bacının arasında hamınız maşallah savadlı, biri qarışmır bu işə. Ən yaxşı halda könlünün ətrafı həkimlərlə zəngin idi. Könlünün. Niyə anan sağ Onun olsun evində təki? anam öldü Yox, da. yox, bildim. Əgər gizlədəcək bir şey yox idisə Amil bəy, anam qəyyumluq orqanının nəzdində idi. Niyə Ora könül məlumat ananın eləyərdi, ölümünə göz bizə yumsun? məlumat eləyərdi. Niyə könül ananın... Çünki lazım olan hərəkətləri boşanmağını dayandırmaq idi. Bir dəqiqə, bəli, atada var, atada. Boşanmanı dayandırdılar, onlara qəyyumluq onun üçün lazım idi. İşini həll eləyəndən sonra ana ilə görüləcək heç bir işlər yox idi. O gördü ki, biz ananı apardıq, polisiya apardıq, analizləri verildi və mən qəyyumluq orqanına həmin o adyal arasında tullanmaları, ananın bədənindəki yaraları göstərdim ki, siz necə gedib komissiya eləyib görmüsünüz bunu? Axı bu yaralar sağalmayıb, 5 aydır. Könül etiraf elədi ki, ananın ayağında infeksiya var, sağalmır. Necə həkimdir ki, sağaltmaq olmayıb onu, yəni? Şəkər deyildi, analizlərini eləmişdim 3 aylıq periodla. Heç bir şəkəri yox idi. Həkim varsa mən təqdim eləyə bilərəm analizlərini. Yəni mənim əlimdə sübut olmasa mən beləçiyinə odlu alovlu danışmazdım. Hər ayaq yarası da, baxımsızlığı irəli gəlmir. 8 ayda deyirsiniz mən... Abşeron mərkəzi xəstəxanasının reanimasiyasında dedi, infeksiya düşüb da özü dedi. Adam danışa bilməyən adamı əgər qadın öz övladı, Könül xanım deyirsiniz, düzdür. Könül xanım baxmasaydı, insult keçib hərəkətsiz olan adam bir həftə öldürə bilərdilər. Mən baxırdım da, mən baxırdım. Başa düşmürsünüz, siz mənə demək istəyirəm. Deyirəm ki, deyirsiniz ki, niyə yara var, düzdür. Qəyyumluğu almaq üçün baxırdılar müəllim. Qəyyumluğunu almaq üçün. Qəyyumluğu almaq üçün getmək istəmirsiniz yanına. Mən anamı görmək üçün qəyyumluğun ləğvinə müraciət elədim. Ay xanım, ay qardaş, bir dəqiqə bir şey deyirəm. Məsələmiz o deyil, mən başqa sualım var. 4 bacıdır, 5 bacısızsa, əgər sən yaxşı adam olsan, heç vaxt sənin bacın deyə bilməz ki, sənə gəlmə mənim anamın yanına. Mən niyə yaxşı adam olmadı? Mən Könül evinə həkim gətirmişdim, fizioterapevt. Niyə Könül evinə adam gətirirsən ki? Onu siz deyə bilin. Könül vəkili deyilsiniz, müəllim siz. Mən onun evinə həkim gətirdim, anamı müayinə eləməsi üçün. Könül həkimi də qovdu evdən. Məni də qovdu ki, sən kimsə mənim evinə həkim gətirirsən. Bilirsən, mən bir şey deyim sizə. Aygün. Ay xanım. Mən Könülün özünü şəxsən özüm də tanıyıram. Bir kollega kimi də ona görə tanıyıram. deyirəm də müdafiə edirəm. Ona görə müdafiə eləmirəm. Amma məsələ odur ki, yaralardır, ayaq yaralarıdır. Səhv tanıyırsınız da, mən tanıdıram sizə burada. Səhv tanıyırsınız. Yox, bir dəqiqə, həkim, bir dəqiqə. Bax, burada görürsünüz nə deyirsiniz? Deyir, kollegiyamdır, mən onu... Burada söhbət haqdan, ədalətdən gedir. Siz qulaq asında, qoy mən danışım, sonra siz danışın da. Əsəbləşirik, biz də əsəbləşirik. Siz çoxsuz, biz təkik. Burada söhbət nədən gedir? Biz xalqa göstərmək istəyirik ki, belə ailə olmaz. Qardaş, bacı ilə bacı nə olmalıdır? Can bir olmalıdır. Sizin canınız, qanınız birdir. Sən könüllü qoymuşsan ortaya, sonra obursun bacılarını qoymuşsan ortaya. Könül niyə 8 ay məni həsrət qoyub ki? Bir dənə çıxsın ona cavab versin mənə. Qulaq as bir dəqiqə. Ay xanım, söhbət ondan gedir ki, biz sizə başqa şey deyirik. Gənə onu atırsınız. Nə eşitmişəm müəllim, onları bilirəm. Nə eşitmişsən? Sadəcə mən Aygün deyil. Siz Allahın qoyduğu qayda qanunu eşitmişsiniz. Sadəcə mən Aygün yox. Anamın bütün qohumları anama həsrət oldu 8 ay. Gəlib ziyarət eləyə bilmədilər. Mən başım çıxmır, könül kimdir ev vapçı? Ay Aygün. Ümumiyyətlə. Anan canını qutardı bu könül qızların əlindən. Ümumiyyətlə. Bilmirsən, bacın bilmirsən kimdir? Həkimdir də mən onu bilirəm. Başa düşdüm də, necə ola bilər ki, bacının, gör necə deyirsən, sən elə bir ki, qıraqda bir Amerikada olan bir xanım üçün danışırsan, bilmirsin kim olduğunu. Könül danışmaq istəyirsə, əməkdaşlara desin, danışmaq istəyirsə danışacaq. Hər şəraiti Aygünə bağlanacaq. İndi həkimə, ay qardaş, əgər bax mən deyim, bax hər ailədə bir xəstə adam ola bilər, düzdürmü? Hər nəsildə. O adama kim baxar? Hansı övlad baxar? Həkim baxar da, düzdür? Həkim baxmalıdır da. Əgər bir insult olan xəstəni sən götürürsən ki, ay ana, səni 3-4 saatlıq aparım gətirim, ambulansla gətirmirsinizsə, o günah sizdədir. Ambulansla apardım geri. Hara var? O elə ambulans olur. Ay həkim, biz ondan danışmırıq. Başma dönün. Yo, bir dəqiqə. Atmaz da elə. Ay xanım, bir dəqiqə. Kimə nifrət eləyirdi? Ay xanım, bir dəqiqə. Ay xanım, quzu kəsin, biz başqa şeydən danışırıq. Biz bacılardan danışırıq. Nə həkimdən, nə... Heç kim... Yox, qulaq as mənə. Sən bacının evinə gedə bilmirsənsə, ananı görə bilmirsənsə, bu nə bacılıqdır? Amma hardan gəlmişsiniz? Mənə dedilər ki, Azərbaycanlısınız. Bir dəqiqə almır mənim. Bizim ailə elədir da yəqin. Yox, Azərbaycanlısınız. Azərbaycanlısınız. Bəli. Mən sizi Azərbaycanlı saymıram. Belə deyirəm. Atadır, ata. Necə? Niyə sual verirdiniz onda?
Sual verirəm ki, Azərbaycanlı sizin də Azərbaycanlıyam, yoxsa yox? Yəni etibar mənim pis mənada demir, dəyərlərimiz uyğun deyil, qalsın, yəni Azərbaycan dəyərlərinə uyğun deyil. Amma burada bir məsələ var. Ruslan müəllim, o formada küçəyə atılmasına görə o dünyasını dəyişsə belə hansı bir addım atıla bilərmi qanunla? Ki, yəni hörmətsizlik var burada və yaxud da bu görüntülər. Çox təəssüf edirəm ki, burada bayaq birinci məsələdə uşaq alət kimi istifadə olunurdu. Burada da ana alət kimi istifadə olunur. Çox təəssüflər olsun ki, bu məsələlərdə insan taleyi bir alət kimi, mübahisənin içində alət kimi istifadə olunur. Və insanın da taleyin alət kimi istifadə olunmasında arxasında maddiyyat dayanır. Birinci məsələdə aliment idi. İkinci məsələdə, indi mən burada əmlak olub-olmağını bilmirəm, amma xanım deyir ki, qəyyumluqdadır iş. Qəyyumluqda. O qəyyumluqda olması ilə bağlı o deməkdir ki, o qəyyum o vaxt olur ki, şəxsin adında əmlak olur və şəxs o əmlakları boşanmanın ləğvi üçün müəllim özləri də hər bir halda ata özü bu qızlara ev verib və buna da ev verib. Günay da satıb evi. Atanın imkanı yaxşıdır. Olsa da belə, o ayrıca mülkiyyəti olsa da belə, o vərəsə kimi onun əmlakına... Bəs o hadisələrə qanun nə deyir? Hörmətsizlik sayıla bilərmi? İnsanlıq cinayətidir. Bilirsiniz, burada əslində mənəviyyat baxımından bir məsələ var ki, və burada iki bacının mübahisəsi nəticəsində arvada mərhuma belə bir əziyyət verirlər. Yaxşı, bax, indi belə deyək də, hər bir valideynin arzusu odur ki, uşaqların çiynində məsələn geçsində son mənzilədə. Amma iki dənə övladının mübahisəsi nəticəsində ana məsələn o arzusundan çata bilmədi. Könlün heç bir imkanı yoxdur. Günay, kimdir günahkar burada? Burada ən böyük günahkar Cahangir, atanı mən günahkar. Bəs sən niyə ananla danışmamısan uzun illər? Bir daha o sualı verirəm. Hər bir ailədə olduğu kimi, yəni digər evlatların da, mənim də, yəni qısa müddətli söz söhbətimiz olub, ata ilə də küslü olmuşuq, ana ilə də... Xanım, sizdə ailə deyil, bu ailədən danışma. Cavab verim də, bəs müəllim mən. Cavab vermə, mən sənin cavabı istəmirəm, niyə görə? Anamla danışmıram. Sən kimsən anonla danışmırsan? Anon sən həyata götürür. O sual verməyim mənə. Bəsdir. Mən anamla danışırdım, çox gözəl də danışırdım. Onun paxıllığını elədim. Vallahi bizə cəmaat baxır. Mən sadəcə, Amil bəy, mən sadəcə... Bir dəqiqə səbirli ol. Biraz sakitlik olsun, axtarışları verək. Şuranı göstərək, zəhmət olmasa 10 ildir itkin düşən Şura. Naxçıvandan səs soraq gəlir, yaman gəlir özdə. İnşallah ki, gerçək olar. Naxçıvan və ətraf elə ölkəmizdə bu kişini görənlər aşpaz olub və aşpaz olub, bacısı Ceyran xanım onu axtarır. Məlumatı olanlar xahiş edirik, zəng eləsinlər, anonimlik qorunur. Özü də izləyirsə inşallah sağ-salamattırsa çıxsın ortaya. Bəli, o içki düşkünü olduğu təsdiqləndi. Hətta bir zəng qoşacam birazdan. Bacısı oğlanları etiraz edir bu axtarışa. Bizə zülüm edən, bizi döyən, bizə əziyyət verən dayının axtarılmasını istəmirik deyir. Üstəgəl qohumlar da Şuranın axtarışını istəmir, açıq deyirəm. Hətta ötən gün son zəngdə Ceyran xanımın üzünə digər bacısı oğlu Zaur dedi ki, nəyə çıxıb axtarırsan? Məni ağaca bağlayıb vəhşicəsinə döyən dayımı mı axtarırsan? Sən deyildinmi deyir, ay Ceyran, sənin qolunu sındırdığı üçün onu tutduran. Yəni buna da zülm eləyib Şura. Amma buna rəğmən Ceyran xanım deyir ki, yox, o mənim qardaşımdır, bilim yerini, heç kəndə obaya gəlməsin, sadəcə səsini eşidim, yerini, ünvanını bilim, Allah uzaq eləsin, dünyasını dəyişibsə məzarını görüm deyə belə bir axtarışı var. Diqqətlə baxırıq. O cümlədən Nuriddin, İngiltərədən Nuriddin 10 ildir o da küsüb, ölkədən gedib, küsmək səbəbi anası gil, xalası gil deyə necə? Yəni onun istədiyi iş alınmadığı üçün bir növ özünə qapanıb, gedib Hindistanlı bir xanımla ailə qurub, ondan da ayrılıb, indi 88 yaşlı anası onun yolunu gözləyir. 88 yaşlı anası, o cümlədə xalası studiyamızdadır ki, yəni Allah ömür versin, ana yəqin ki balası ilə görüş gözləyir.
Ona görə də Nuretdindən də xəbəri olanlar çox xahiş edirəm məlumat versin. Samirlə də bağlı ötən gün bir neçə məlumata danışdım. Yenə də bax tamaşaçılarımız and olsun Allaha müəyyən ünvanlarda görüblər. Hələ ki ünvanları səsləndirmirəm. Demək olar eyni ünvanlar gəlib çatır. Sonuncu dəfə elə bacılar da onu Qubada görüb. Bacıları da onun sağ olduğunu görüblər. Sadəcə olaraq Samir bu dəqiqə bir qurumun əlindədir, bir insanın əlindədir, bir neçə insanın əlindədir ki, anasının da istəyi odur ki, heç olmasa buraxsınlar, kiminsə yanındadırsa, nə borcu varsa çıxsın ortaya. Samir, yenə də səndən eyni addımları gözləyirik. Mən ötən gündə dedim, 6 dəfə məni Qubaya apardı, hətta birində yanımızda siqaretinə kimi atdı. Sadəcə olaraq mən çıxsam, açıq deyəcəm, deyir, anam, bacılarım üçün təhlükədir. Bax, bu mesajı var. Bacısı da işdən çıxanda onu bir gün görüb Qubada. Üstəgəl bu yaxınlarda pul istəyib. Bunu demək lazımdır. Atası qoy bilsin. Amma istənilən halda sənin ortaya çıxmağın və yaxud da ananın səsinə səs verməyin lazımdır. Vallahi anan xəstədir. Buna əmin ol. Xəstə halı ilə yenə də istədi ki, studiyaya çıxsın ki, 3 ayda oldu da bu 3 ay söz vermişdi. Bir neçə şəxs var idi ki, bu axtarışda geri addım atdı. Bunu da açıq deyirəm. Məndə olan avtomobil nömrələri və s. hələ də qalır ki, onun da 16-15 yaşı yoxdur da, 18 yaşı var. Sadəcə sənədləri yoxdur deyə, şəxsiyyət vəsiqəsi falan, heç bir sənədi yoxdur deyə, biraz da o axtarışın qarşısını alan məsələlərdir. Zəminə xalaya verin mikrofonu, Günay, oradan ver hələlik, bir daha balası üçün bir səslənmə eləsin. Diqqətlə dinləyim və sonra sizə deyəcəklərim var tamaşaçılara. Zəminə xala, bir daha səslən və deyim ki, nöqtə və nöqtə proqrama baxırlar. Nöqtə və nöqtə məlumatınız olsun. Ehtiyac yox idi, eybi yox, qalsın, yaxşı. Buyur, Zəminə xala. Balamı istəyirəm, Amil müəllim. Mən balam üçün çox darıxmışam. Vallahi çox darıxıram balam üçün. Mən heç bir balanın ayağına tikan batmağı istəməmişəm. Niyə balamın ayağına tikan batdı onlar? Niyə görə ki, bacının göz yaşı? Vallahi heç qoymayacaq. O iki bacı həsrətli qardaşının kölgəsinə. Vallahi Allah qoymayacaq belə kimi. Vallahi özümü idarə eləyə bilmirəm, Amil müəllim. Hər kəsdən xahişləyirəm. O balamı mənə qovuştursun. Şəkillərin verin ancaq. Samir, əgər məni eşidirsənsə, can bala gəl. Gəl, sənin kölgəsinə həsrət qalmışam. Gəl bala, gəl. Harda olursan ol. Gəl, məni buradan apar, can bala. Vallahi artıq düzə bilmirəm, Samir. Əgər ölüm səni hədəliyibsə bizimlə, bakının ortasında çıxıram. Qoy məni öldürsün, hər şeyə razı oluram. Səndən vazgeçmərəm, bala. Gəl oğlum, gəl, yalvarıram sənə. Amil müəllim, vallahi Allah götürməyəcəm. O balama plan quranlar, vallahi gözümün qabağında mənə acıq verə gəzir. Mən onlara belə kimiş deməmişdim. Niyə məni belə gözü yaşlı qoyur? Mən kimə nə eləmişəm? O bacıların ahı nə yerdə qoyacaq? Vallahi səhərdən axşamaca hər gün dualar eləyir qardaşına. Niyə göz yaşına bacıları qoyub, məni qoyub? Vallahi bunu Allah götürməz. Qardaşından bir səs varmı deyə məni didir bacılar. Mən onlara nə cavab verim, Amil müəllim, nə deyim? Yalvarıram onların yanındakılara, mənə rəhmi gəlsin. Bacılardan yazığı gəlsin, belə kimiş bizi qoymasın. Gəl bala, ortaya çıx can bala. Gəl, artıq mama düzə bilmir, gəl ay bala. Vallahi sensiz dura bilmirik. Her şeye razıyam, ay bala gel. Qoy sənə deyir desin, ölüm ütünə qorxudursa səni eləsin. Sən çıx gəl, mən canımı da verərəm. Vallahi belə kimiş yaşamaqdansa ölsəm yaxşıdır. Gözlərimiz ağardı, ay bala, sənin yolunu gözləməkdən. Gəl can bala, gəl, belə kimiş həyat olar mı?
Sen benim hayatımsan, son nefesimsen ay bala. Yalvarıram herkesten bana kömek eləsin, o balamı bana kavuştursun. Herkesten xahişliyirəm, yalvarıram. Eğer pul meselesi varsa vallahi yığı verərəm. Təkcə balamı mənə versin, bizə qaytarsın, nə olar? Nə olar xahişliyirəm hər kəsən. Eğer Samir'in yanındakiler eşitirse, insafları varsa rəhimi gəlsin. Ne kadar istəyirsə veririk. Vallahi balamızı istəyirik, təkcə ona toxunmayın. Onun başına neler gəlibsə heç bilmirik. Vallahi ürəyimiz parça parça olur. Ya gündüzümüz var, ya gün ortamız var, ya her şey, hiç ne yoktu. Canım bala gel, canım bala. Özümü aldatıram. Gece gündüz ağlayıram, dualarlayıram. Vallahi çaşıp kalmışam, bilmirəm neyniyim, bilməlim. Dilim söz tutmur, artıq düzə bilmirəm. Gece gündüz özümü aldatıram. Neyniyim, ay Allah deyirəm, bu balamı hardan çıxardım. Ay Allah, açan mən yollara düşəcəyəm, insafınız yoxdur. Ne olar gel qaytar məni balamı, nə istəyirsiniz deyin bizim qabağımızda. Ay Allah, neyləyək o balanı çıxartaq, mənə köməkləyin, nə olar? O mənim son nəfəsimdir, nə olar? Ay Allah, neyləyək ki bu balamızı çıxartaq, o kimə neynəyim, mən kimə neynəmişəm? O balamın saf ürəyinə götürmüsün. O balamı məndən doymadı, o balam, mən balamdan doymadım. Vallahi birbirimizden doymadı. Niye beni aldınız, onu məndən aldınız? Niye balamı elimden aldınız? O balamı qaytarın, olar. Günümüzü geçirtmeyek, rahatça balamı qaytarın, olar. Gel beni belə. Dostlar 070 653 48 69 ixtiyarınızdadır. Məlumatlar gəlir, çox xahiş edirik, anonimlikdə qorunur. Bütün axtarışlarımızla bağlı dəstək lazımdır. Bu işdə isə sadəcə Samir məsələsində mən xahiş edirəm ətrafındakı insanlardan da. Mən demişəm bir xanım qoşulacaq, amma ola belə birinci gün gətirim bura. Xahiş edirik ki, sadəcə olaraq bir şans versinlər. Ana deyir ki, bacıları da yazır bu dəqiqə bizə. Ana deyir, mən gedib onunla da qalaram. Atasız da gedərəm, bacılarsız da gedərəm. Tək ki, bilim, görüm, qaydım, yenə də qalsın orada da. Yəni, bax, bu məsələni deyil. Mən demişəm, çox mühüm məsələni açıqlayacağım yaxın günlərdə. 070 653 48 69 ixtiyarınızdadır. Doktora bir sual verim. Biraz əvvəl Hənifə bir söz işlətdi ki, o ailədə spid xəstəliyi də, digərləri olur. Bu qorxuludurmu? Bax, bizim dilimizdə görürsən, bura neçə adam gəlir, hepatit C-dir, onun flankəsi, hepatit B-dir deyir. Dillərdə bu bir bombaya çevrilib.
Qorxuludurmu bu xəstəlik? Sizdə də bunun müalicəsi? Mən sizə bir şey deyim. Yəni spid xəstəsi HIV xəstəsi deməkdir. Yəni immun çatışmazlıq əmələ gəlir. Bu virusdur. Bu cinsi yolla keçən bir infeksiyadır. Əgər indi hal-hazırda 10 il müddətində səhv eləmirəmsə, kimsə ailə qurursa, yəni ailə quranlarda onlarda qan testi istənilir. Qan testində əgər aşkar olunursa, həmin o HIV mərkəzi var. Ora çağırılır artıq və deyirlər ki, tam yoldaşınızda və ya da arvadınızda, yəni belə şey nədir var və bu infeksiya artıq, yəni dərman verirlər. Dövlətimiz də hər ay onlara yəni dərman verir pulsuz olaraq və onlar dərman istifadə elədiyi müddətdə virus tamamilə donur və onun cinsi yoluna keçmə ehtimalı sıfırdır, həm də qan yoluna keçmə ehtimalı sıfırdır. Yəni əgər həmin adam həkim tərəfindən təqibdə qalırsa, o deyil, hepatitlərdə də eyni fikirlər var. Hepatitlərdə də yox. Bu HIV virusu biraz kan fərqlidir. Yəni amma yəni əgər həkim təqibində olursa, dərmanlarını vaxtında qəbul edirsə, o, yəni həm qarşı cinsə keçirmə ehtimalı sıfırdır və qan yolu ilə də kiməsə keçirmə ehtimalı sıfırdır. Yəni əgər yenə dediyim kimi, yəni özünü müalicə eləyirsə, necə? Mən ümumi olaraq sual verdim. Doktor, ümumi gələcəm o məsələyə. Hepatiti olanlarda da bir qorxu olur amma. Hepatit olanlarda isə, yəni hepatitlərdə, düz deyir, yəni hepatit olanlar da cinsi yolla da keçmək ehtimalı çoxdur və qan yolunu eyni ilə HIV virusu kimi. Sadəcə hepatit C-ni biz 3 və 6 ay müddətində tam müalicə edirik. Hepatit B-ni isə tamamilə dondururuq. Onun da nə cinsi yoluna keçmə ehtimalı sıfırdır və qan yolu ilə də tutalım ki, evdə kimsə məsəl üçün, tutalım, çəngəllə nəyisə yedi. Ola bilər də hadisədir. Damağına batdı, başqa adam həmin o çəngəl yuyulmadan, axı o tək yəni bir dənə su ilə yetməz virus özü. Gedər o da damağına batar və yaxud əlinə batar. Belə bir hal ola bilər ki, keçə də bilər. Görürsünüz, məişət şəraitində keçmə ehtimalı var. Amma tibbi bu dəqiqə, tibbin ən son dərmanları var ki, dərman əgər gündə bir tabletka dərman qəbul eləyir və həmin o virus tam donur, onun artıq nə qan yolu, nə cinsi yolundan keçmə ehtimalı sıfır olur. Maraqlıdır, doktorumuza müraciət edə bilərsiniz. Bu arada Zahir doktor sabah Qubada olacaq. Qubanın Kariya klinikasında ağrı hissi keçirən hər kəs, Quba, Qusar, Xaçmaz, ətraf rayonların sakinləri saat 9-dan Qubada olsun. Qayıtdaq həmin klinikada olsun. Hənifənin məsələsinə ki, bacı qardaşın çox mehriban bir mənzərəsi var otaqda doğrudan da. Düzdür, indi Hənifənin atası da qoşulmaq istəyir, çox adam qoşulmaq istəyir. Sadəcə vaxt baxımından biz məsələlərini davamını eləyəcəyik. Amma mikrofonu verin hələlik oradan zəhmət olmasa Hənifə xanıma. Hənifə xanım, nə düşünürsünüz? Amma bu bir məsələni mütləq qaydada açıq deməliyəm ki, bu ailənin vəkili Vaqif müəllim oldu. Çünki bura müraciət olunanda biz mütləq qaydada vəkillərimizdən birini ayırırıq. Hakim nə qərar verəcək, ona görə mən veriliş başlarında sual verdim ki, düşünürəm ki, hakim yenə birincini, ikincini də nəzərə alacaq. Siz nə düşünürsünüz? Uşaq məhkəmədə yenə də atasını istəyəcək, yoxsa anasını? Ümumiyyətlə, nə danışaq bu barədə? Necə addım ataq? Hansı təklifiniz var? Onlarla qalan müddətdə o qalacaqsa, əlbəttə ki, atasını istəyəcək. Siz belə başa düşdüm ki, yoldaşınız, keçmiş yoldaşınız rəsmi dövlət işində işləyəndən sonra, dövlət deyəndə özəl, amma maaşla kartla maaş alıb, ondan sonra aliment ondan tutulmağa başlayandan sonra bu addımlar atılıb. Yəni siz də bu alimentə görə bilirsinizmi bu hadisələrin hər şeyin alimentə görə olmasını? Valla mən onu şikayət eləməmişəm alimentlə bağlı. Tutulur maaşdan tutulur. Bəli, aliment tutulur, mənim kartıma, hesabıma yatır. Nə də mən o haqda gedib şikayət də verməmişəm. Yəni şikayət versəm də alimentlə bağlı ən azından yaxud da bölmədə mənim izahatım ola bilər də. Yox, mən deyirəm, yəni alimentə görədir bu, düşünürsənmi? Bəli, alimentə görədir. Bəs yaxşı, bu alimentə görədirsənmi? Bu insan fikirləşmirmi ki, mən o evdə 2 uşaq qoymuşam. Mən yaxşı işləməydim, mənim atam ağır xəstə olardı, qardaşım olmazdı, mənim arxam olmazdı. Mən nə ilə dolanardım? Siz biraz əvvəl ona sual verdiniz, ev alaq, gedək hamımız bir yerdə yaşayaq da, yəni bəli, uşaqlı. Mən onu nahaq yerdən sual vermədim ona. Fəridi 4 aydan sonra gətirəndən sonra Fərid evdə danışırdı. Hər dəfə də ağzından vururdum ki, oranın sözünü gəlib bu evdə danışma Fərid. Oldu, qutardı. Seçmirsən, məni istəyib gəlmisənsə, pisiyo da mənə lazım deyil. O evin söhbəti mənə lazım deyil. Fərid deyirdi ki, ana deyir, atam deyir, mənə deyirdi ki, anan da gəlsin, bacın da gəlsin bu evdə qala. Deyirdim, ay Fərid, ev alıb versə, gedərəm başqa evdə qalaram.
İstəyirsən qalmaq, gedək qalaq başqa evdə. Amma mən o əraziyə keçmərəm heç vaxt. Fərid deyirdi ki, alır da. Deyirəm, hansı ev alır? Aha. O sualı dəfələrlə Fəridə demişəm. Dünən bir məsələ çıxdı ortaya. Deyirəm ki, sən niyə getdin ata-ananın yanına? Deyir, mənə ev verirdilər, adıma ev keçirdəcəkdilər. Ona görə də getdim həmin evə. Nənə də bunu təsdiqlədi, Fərid də. Olubmu siz uşağa demişsinizmi, məsələn, hansı ev sənin adına keçir gəl? Xeyr. Mən nəyim var ki, hansı evdə keçirəm? Elə yaxşı nənə babadır. Niyə özgə... Belə götürəndə ki, mən papamın, yaxud da anamın nəvəsi deyir ki, əsl nəvələri onların nəvəsidir. Onlar eləməlidir bunu. Mən nəyə həsrət qoyuram? Neçə dəfə maraqlanmışsan? Yaxşı, elə yaxşı. Ev alıb verəndilərsə, alsınlar, versinlər, yerləşdirsinlər də, bu nəvəni də yerləşdirsinlər. Bəs bu günlər ərzində şərait yaradırdılar mı? Danışırdın mı uşağınla, Fəridlə? Yox, göstərmirlər, mən bloka atıblar. Gəlib burada gördüm. Bəli, gəldim, burada gördüm. Bacısı oğlu ilə də əlaqə saxladım. Ən azından bacısı oğlu məni yığdı ki, Fərid yenə gəlib. Dedim, Fəridi aparıb gedib ya da Fərid özü gedib. Mən bunu yalandan deyə bilmərəm ki, Fərid özü gedib ya da aparıblar. Bunu da bilmirəm, təxminən bunu da bilmirəm. Çünki bilmirəm nə formada gedib, nə tər gedib, onu da bilmirəm. Aydındır, amma indi axtarışlarımız yenə də deyirəm, təqdim olunsun. Ustam bəy, sizə keçid alacağım mütləq qaydada. Burada mikrofon qalsın. Gəlin, verəcəm söz. Dayan burada. Bax, bacı qardaş, Fərid. Bax, yenə də deyirəm, söhbəti dəyişdiririk indi bir müddətlik. Anam buradadır və sənin də kifayət qədər yaşın var. Səni də heç kim zorundan saxlamır orada burada. Getmək istəyirsənmi ananla? Xeyr. Yenə getmək istəmirsən? Xeyr. Atamı istəyirəm. Harada sənin üçün yaxşıdır onu görə deyirsən, yoxsa necə? Mən babama görə getmirəm. Babansız qalın da yaxşı, gedin başqa bir... Atamla qal. Atamla qal. Mikrofona Arzuma kömək elə. Örgədilib yox, mən istəmirəm oranı. Bir dənə mənə bax, mən sənin atanla qalmıram. Ev tutsunlar, elə atanın yaxşı pulu varsa, ev tutsun, gedək üçümüz qalaq. Gedək qalaq. Sən diyan. Sən niyə qıl deyirsən ki, uşağa şey örgədirsən? Sən elə bir kəlmən ona bəsdir. Gedək qalaq üçümüz, amma üçümüz. Atamı da görəcəm. Atanı da gördüm, mən demişəm sən atanı Atam neçə dəfə gəlib qoymamışsınız. Məryəm, qoymamışam. Sən Allahınla danış, Fərid. Allahınla, hər şeyi qoy qırağa. Uşaqlar burada da ancaq o özləri danışsın. Allahınla danış. Allahınla danış, Fərid. Qoymamışam. Axırıncı dəfə səs yazman da var. Özün demədin ki, get. Hə? Hə? Bax, cavab ver. Bax, bacın səsini yazır. Demişdim. Ay, sağ ol. Və niyə deyirsən ki, qoymamısan görməyə? Ayıb deyilmi? Yox, ayıb deyilmi? O söz deyirsən ki, anam qoymayıb görməyə. Yaxud da baban, axırıncı dəfə ondan qabaq, 4 ay bundan qabaq gedəndə baban sənə nə dedi? Dedimi ki, get gör, amma anandan icazə al, elə get. Dedi, demədi, amma Allahla. Deməmişdi. Bax, görsən, yalandan deyirsən. Məryəm, deyib, deməyib. Fərid, bacını məktəbdə kim qoruyacaq? Hə? Kim qoruyacaq bacını? Bacın məktəbə gedəcək, onun bir qardaşı var idi ki, onu qoruyurdu. Bəs indi kim qoruyacaq? Hə, Fərid? Baxsan... Bu uşaq mənim anamın yanında, 40'ı çıxandan bu uşaq mənim anamın yanında böyüyüb. 40'ı çıxandan. Anam saxlayıb bu uşağı. O nənə görməyib. Onun qayğısını çəkməyib. Ən azından mən heç nə demirəm. Mən dəfələrlə, bax, bu yaxınlarda telefonda səs yazmam da var. Balqızıma, böyük balqızıma, Kəmaləyə yazdım ki, bu sözü nə polislə, nə məhkəməylə, nə də yuxarıyla həll eləmək bir şey deyil. Mən özüm şəxsən danışmışam balqızımla, balqızım da təsdiqlədi. Dedim ki, uşaqları da gətirim, yoldaşım da gəlsin, özüm də gəlim. Oturaq, söhbət eləyək. Alimenti də qoyaq qırağa, heç aliment də olmasın. Bu uşaqları böyütmək lazımdır, ərsiyə çıxartmaq. Mən yetim hansı sözü deyim ona? Nəylə danışım, nətər danışım? Ölümlə danışmıram, hədələmirəm. Deyirəm, böyüdək də, başa çatdıram. Başqa söz demirəm ki mən. Fərid, gedirsənmi? Heç kim danışmasın, uşaqlar buradadır, çox xahiş edirəm. Gedirsənmi ananla? Kəmalə ilə də danışmışam, Fərid. Vallah, billah, telefonumdadır, telefon da yanımdadır. Kəmalə bibin də dedi ki... Bacın kim qoruyacaq məktəbdə? Sən namus qiriyyəti fikirlər. Sənin bacındır o. Yəni siz bir yerdə böyüməlisiniz. Sən danışma, uşağa, sən bilirsən, ötürürsən. Sən
Yaxşı, o zaman belə eləyək. Məhkəməni gözləyək. Bir yerdə iştirak eləyərik. Hər halda onun 12 yaşı var deyə, Hənifə, əgər 10 yaşdan aşağı olsaydı, dəfələrlə biz burada onun bir növ mənəvi baxımdan işlərini görmüşük. Uşaq istəyib anasına, gedib atasına. Yox, gedək üçümüz qalaq. Amma bu dəqiqə istəmirsə, məcbur heç bir şey yox. Ayrı evdə. Mənə bax. Yox, indi qarışdırma da biraz da. Amma ki, gedək ayrı evdə yaşayaq. Gedək yaşayaq ayrı evdə. Razıyam, amma sonra mən anlatma. Sən niyə anladıram ki? Yaxşı, gör nə deyirəm. Bax, hamının içində deyirəm. Qulaq asın. Ev tutsun atan. Kirayədə qalmıram, mən kirayədə qalmaq istəmirəm. Şəxsi ev tutsun, gedək yaşayaq. Saxla əlində. Onunla danışmam mən. Mən səninlə danışıram. Verəcəm. Gedək qalaq. Ayrı evdə gedək qalaq. Yaşayaq da üçümüz yaşayaq. Amma atan o evə gəlməyəcək. Gedib özün görəcəksən. Atan gəlməsin. Niyə Ayfərid? Görsən başıma nə oyunlar açır. Mən hamının yanında deyirəm ki, hamı bilsin ki, mən o atanı qəbul eləmirəm. Gedin atanızla görüşün, amma adın evdə də yaşayaq. Yaşayaq. Mən o kəndi istəmirəm, bax, mən onun yoldaşın yanına getmək istəmirəm. Lap olsun yoldaşı yox, kənddə. Ayrı kəndini inirəm ki, mən. Ev alsın, versin, yaşayaq da. Fərqi nədir? Kəndli Bakıdır. Yox, fərqi nədir ki, kənd Bakı. Adını ev versinlər, gedək yaşayaq. Yaşayaq, yaşamayaq. Bircə kəlmə. Üçümüz yaşayaq, yaşamayaq. Mən atamı istəyirəm. Atavı istəyib, bax, görsən. Sizin bu uşaqlarınızda da özünüz ev. Aydındır, aydındır. Hənifə, heç nə eləmək olmaz. Uşaq 50-nin 50-yə qalıb, ver mikrofonu. Hənifə, gözləyək məhkəməni. Yəqin ki, şənbə günü biz icra qəbul olunacaq. İstəmirdi ki, bu. İşləyir. Nətər aliment istəmirdi ki, gedib məhkəməyə verib ki, alimenti çoxaldaq. Məhkəmə də qərar verdi ki, bu 500 manat maaş alır. 2 uşaq orada, 2 uşaq burada. Nətər çoxaldın bu alimenti? Oğlan evlənib, daha 2 uşağı var. Nətər çoxaldın bu alimenti? Aydındır, Hənifə, sizi yola salaq. Alınmadı. Alınmadı, gözləyək məhkəməni və yaxud da biraz da, çünki uşağı indi alınmır, getmir. Özü istəyirsən ananla söhbət eləmək, istəmir axı. İstərsə, şərait yaradım. Saxlayın, azaldır. İstəmir, Hənifə. Fərid. Hə? İstəyirsən danışmaq ananla 2 dəqiqə? İstəmir. 2 dəqiqə, yaxşı 1 dəqiqə. Həmişə demişəm. İstəmirəm də deyir. Yox, uşağı incitməyək, Hənifə. İstəmir. Birinci günü lazım olar bəzi məsələlərə addım atarıq. Yola salaq Hənifə. Hənifə, çox təəssüf. Çox təəssüf, növbəti övlad anasından imtina eləyir. Çox təəssüf. Çox təəssüf, canlı yayımda. Ay, vay. Az, yox, dostlar, eləməyin. Çox təəssüf, istəmir. Mən bir kəlmə, sənə söz deməyə haqqım yoxdur qıraqda. Kim atıb getmişdi? Sən qoydun, çıxdın, getdin. Bizə ananı qoydun, bacını qoydun, çıxdın, getdin. Hə, Fərid? Çox təəssüf ki, bu görüş də alınmadı. Çox təəssüf. Bu gün də sabahda xoş gəldim, saat 4-də var. Baxdı sənədlərə, mənim vaxtımız çox az oldu. İndi ola bilər birinci günü vaxt uyğun olsa hamımız burada iştirak eləyək. Eyni adamlar, eyni komanda. Amma sabahda xoş gəldimin yenilənmiş buraxılışı olacaq və xəbərsiz isə canlı yeni buraxılışı ilə şənbə günü, bazar günü 18:30-da videolarınızı çəkib göndərin. Çox təəssüf, istənmir. Göstərə bilirmi? 1 dəqiqə artırın. Vay. Qətiyyən ananın, daha bir ananın yalvarışını görürük. Vaxtımıza 1 dəqiqə artırın. Ana açıqlama verir ki, nə üçün, nələr baş verib deyə. Mikrofonu Arzuman tutsaydı oraya işlərdik. Sən kəs səsi və otur. Yaxşı. Salamat qalın dostlar, salamat qalın. Diqqət! Mənzil və biznes obyekti axtaranlar. Nizami City sizə geniş seçim imkanı təqdim edir. Layihədə təmirli, təmirsiz və bünövrədən mənzillər satışdadır. İstər dərhal köçmək, istər zövqünüzə uyğun təmir etmək, istərsə də sərfəli investisiya qoyuluşu planlaşdırın. Seçim sizin ixtiyarınızdadır. Bundan əlavə, Nizami City'də
müxtəlif təyinatlı qeyri-yaşayış obyektlərinin satışı və icarəsi də həyata keçirilir. Mağaza, ofis, restoran, xidmət və ticarət sahələri üçün nəzərdə tutulan kommersiya obyektləri sahibkarlar üçün yeni imkanlar yaradır. Burada əldə etdiyiniz əmlak bugün rahatlıq, sabah isə dəyər qazanan sərmayədir. Mənzil və kommersiya obyektləri üzrə mövcud təkliflər, satış şərtləri və qiymətlər haqqında ətraflı məlumat almaq üçün Nizami City satış ofisi ilə əlaqə saxlayın. Nizami City, yaşayış və biznes üçün doğru seçim. Ətraflı məlumat üçün indi müraciət edin. Sağlam addım reabilitasiya mərkəzi yeni həyata atılan ən vacib addım. Narkotik asılılığı, alkoqolizm, qumar və digər zərərli vərdişlər insanın təkcə sağlamlığını deyil, ailəsini, iş həyatını və gələcəyini də təhlükə altına atır. Lakin çıxış yolu var. Bu yolun adı Sağlam Addım Reabilitasiya Mərkəzidir. Sağlam Addım Reabilitasiya Mərkəzi uzun illərin təcrübəsinə əsaslanaraq narkotik maddə asılılığı, alkoqol asılılığı, qumar asılılığı, psixoloji bağlılıqlar, depressiya, stres və digər davranış pozuntularından əziyyət çəkən şəxslərə peşəkar dəstək göstərir. Mərkəzdə hər bir pasiyent üçün fərdi yanaşma tətbiq edilir. Təcrübəli həkimlər, psixoloqlar, konsultantlar və reabilitasiya mütəxəssisləri birlikdə çalışaraq asılılıqdan qurtulmaq istəyən insanlara yeni həyat qurmaq imkanı yaradır. Müasir reabilitasiya proqramları, psixoloji terapiyalar, motivasiya görüşləri, qrup məşğələləri və sosial adaptasiya tədbirləri vasitəsilə pasiyentlərin cəmiyyətə sağlam şəkildə qayıtması təmin olunur. Asıllıq problemləri yaşayan qadınlar üçün də ayrıca və məxfi reabilitasiya proqramları mövcuddur. Təhlükəsiz və rahat şəraitdə həyata keçirilən müalicə prosesində qadınların fiziki və psixoloji vəziyyəti nəzərə alınır. Əlaqə telefonu 055 227 55 51. Sağlam Addım Reabilitasiya Mərkəzi. Xaricdə təhsil almaq artıq xəyal deyil. Globus Xaricdə Təhsil Mərkəzi tək attestatla universitetlərə qəbul imkanı yaradır. Diplomları tanınan və etibarlı universitetlərlə əməkdaşlıq edən mərkəz tələbələrin gələcəyinə doğru uğurlu yol açır. Bu sahədə təcrübəsi və güvən qazanan təhsil eksperti Anar Kazımov tələbələrə düzgün ixtisas və universitet seçimində peşəkar dəstək göstərir. Qəbul prosesi, sənədləşmə, viza dəstəyi və təhsil istiqamətində bütün mərhələlər Globus tərəfindən operativ şəkildə həyata keçirilir. Minlərlə gəncin etibar etdiyi Globus Xaricdə Təhsil Mərkəzi artıq bir çox tələbənin uğurlu hekayəsinə çevrilib. Əgər siz də xaricdə keyfiyyətli təhsil almaq və gələcəyinizi qurmaq istəyirsinizsə, doğru ünvan Globusdur. Təhsil eksperti Anar Kazımov ilə gələcəyinizə doğru inamlı addım atın. 050 830 90 10-a elə indi zəng edərək ətraflı məlumat alın. Ağrı həyat keyfiyyətini aşağı salan, insanın gündəlik fəaliyyətindən uzaqlaşdıran ən ciddi problemlərdən biridir. Amma artıq bu ağrılarla yaşamağa ehtiyac yoxdur. Tanınmış alqoloq Zahir İsmailov illərin təcrübəsində dəqiq diaqnoz və effektiv müalicə metodlarına malik peşəkar həkimdir. O, həm kəskin, həm də xroniki ağrılarla mübarizədə yüzlərlə insanın sağlamlığına qovuşmasına səbəb olub. Bel, boyun və kürək ağrıları, onurğa, sinir sıxılmaları, baş ağrıları və migren, travma və əməliyyatdan sonraki ağrılar, əl və ayaqların keymə, uyuşma şikayətləri, nəzarət altında dərman və blokada müalicələri və sair xəstəliklərin müalicəsini həyata keçirilir. Ağrını deyil, səbəbini müalicə edir Zahir İsmailov. Uzun müddətli ağrılardan əziyyət çəkənlər, əməliyyat sonrası ağrıları olanlar, ənənəvi müalicələrdən fayda görməyənlər, onurğa və oynaq problemləri ilə yaşayanlar mütləq alqoloq Zahir İsmailova müraciət etsin. Müasir avadanlıqlarla təchiz edilmiş klinikada fərdi yanaşma və maksimum nəticə alqoloq Zahir İsmailovun xəstələrinə verdiyi əsas vəddir. Ağrısız yaşamaq istəyirsinizsə, elə indi əlaqə saxlayın. 055 524 08 74. Mədə-bağırsaq problemləri, qaraciyər xəstəlikləri və həzm sistemi ilə bağlı narahatlıqlar həyat keyfiyyətinizi aşağı salırsa, artıq etibarlı ünvan bəllidir.
Peşəkar gastroenteroloq, hepatoloq və endoskopist doktor Rövşən İbişov müasir tibbin imkanları ilə xəstələrinin sağlamlığını bərpa etməyə davam edir. Saf Hospitalda fəaliyyət göstərən doktor Rövşən İbişov tərəfindən mədə-bağırsaq xəstəlikləri, pankreas və öd kisəsi problemləri, qaraciyər piyələnməsi, hepatitlər, qurd xəstəlikləri, qəbizlik, ishal, köp və digər həzm sistemi pozuntularının dəqiq müayinəsi və effektiv müalicəsi həyata keçirilir. Əgər uzun müddətdir davam edən mədə ağrıları və ya qaraciyərlə bağlı şikayətlər sizi narahat edirsə, gecikdirmədən müraciət edin. Sağlamlığınızı peşəkarlara etibar edin. Əlaqə telefonu 050 520 0303 070 288 46 85. Sağlamlığınız üçün doğru ünvanı seçin.